Evin abadan olsun kardeş. Mene buyrulup ki Şeyh Nizami Gencevi İlyas İbn Yusif'i görün ve secde kılım ona. Buyur secde kılım. Menem Nizami. Derbent Haşimi Emir Daran'ın naibiyim ben. Müqəddəs dəsti xəttinlə yazılmış gözəl qəzəlin müqabilində əmirim bu kənizi töhfə göndərib sənə. Mütəşəkkirəm. Ömrü uzun olsun əmirin. Amma mənə kəniz gərək deyil. Qaytar apar onu. Bu qıfşaq qızına naməhrəm əli toxunmayıb. Ya şeyx, sənə layiq olmasaydı əmirim göndərməzdi onu. Sözümü dedim. Kəniz gərəyim deyil. Qaytarma məni sahibim. Bu yolu qurtuluş diləyi ilə gəlmişəm. Rəhmsiz olma. Qorxma, çirkin deyiləm. Əsirlikdə örtüblər üzümü. Appaqdır adım. Sən Afakdi. Savadım var. Sənin divanını oxumuşam. Qəzəllərində ürəyini görmüşəm. Niqabımı açsan da, açmasan da qulluğunda duracağım son nəfəsimə qədər. Ruhu gözəl olanın zahiri də gözəl olmalıdır hökmən. Azadlıq bəxş elədim sənə. Çərxi fələk eşq adında bir mihrabın dövrəsində dövran edir. Kürrəyi ərz eşq adında bir mayanın sayəsində cövlan edir. Kamil insan bir kimsəyə boyun əyməz, fəqət o da eşq quludur, çünki şahı ürəyidir. O şah isə ancaq eşq ilə uludur. Əgər eşqdən xali olsa, tez quruyar, köksüz qalan ağac kimi. Yanar qovrular, heç tüstüsü də çıxmaz, odsuz yanan qaxac kimi. Atəşpərəs yerdə, oda sitayişlə torpağa döşəli qalır. Bəs hikmət nədədir ki, alçalmayıb, göydə günəşə ucalır. Günəş püskürüb odunu yerə göndərir, yer püskürüb göyə göndərir. Sirri nədir bu alverin? Nədəndir o buna? Bu ona göndərir. Su havaya pərvazlanır, yenə enib, əsiri olur torpağın. Sirri nədir bu getgəlin? İşi nədir od, su, hava və torpağın? Diqqət yetir, fəhm elə ey qafil. Cəzb etməklə biqərardır bu dünya. Kamillər eşq deyir cazibəyə. Eşq üstə bərqərardır bu dünyada.